Rusiya prezidenti qeyd etdi ki, Ermənistanın baş naziri Nikol Paşinyanla da danışacaq və bu səfərlə bağlı onu məlumatlandıracaq. Müəyyən mənada bu həm də o deməkdir ki, iki ölkə arasındakı sülh müqaviləsi məsələsi, möhtəməl sülh müqaviləsi məsələsi də gündəmə gələ biləcək. Bu səfərin bu mənada özəlliyi nədən ibarət olacaq sizə görə və nələri gözləmək mümkündür məhz bu istiqamətdə? İstiqamətimi iki sahədə qeyd etmək istəyirəm. Bəli, bugün Rusiya Federasiyasının prezidenti Paşinyanla görüşdən sonra danışacağım ifadəsində Azərbaycanın sülhə daha real addım-addım yaxınlaşması və bunun regiona olan təhlükəsizliyindən əmin olduğunu bildirərək Paşinyanla danışacağını ifadə etdi. Yəni, Azərbaycan razılaşmaya sadiq olduğunu və Azərbaycanın mövqeyi Qafqazın ümumi, Cənubi Qafqazın təhlükəsizliyinə xidmət olduğunu